Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Yehdunə əmrina. Onlar əmrimizlə hidayət edirlər. Əmr nədir? Yehdunə əmrina. Ümumiyyətlə, əmr dünyası nədir? Mülk suresində Allah deyir ki, Ləhul xalq, ləhul əmr. Xəlq də onundur, əmr də onundur. Yanbayan getirir, xəlqlə əmri. Xəlq o şeyə deyərlər ki, o tədriclə yaranır. Diqqət edin, hələ insanı misal getirəcək. Əvvəl deyir, nə idi? Əvvəl nütfə idi. Sonra çevrildi ələqə, laxtalanmış qana. Sonra çevrildi muzğəyə, bir parça ətə. Ondan sonra sümükləri örtdü, filan, filan, filan. Sonra insan gəlir. Bu tədricən, dərəcə keçə-keçə, əvvəl toxum idi, sonra ağac oldu, sonra filan oldu, sonra meyvə verdi. Tədricən yaradılan bir şey onlar xəlqdir. Ləhul xəlq. Xəlq də onundur, sonra deyir, ləhul əmr, əmr də onundur. Yaxşı, bu əmr nədir? İnnəmə əmruhu izə əradə şeyyənə, yəqulə ləhu kun fəyəkun. Asr surəsində onu açıqlayır. Əmr belə bir şeydir ki, bir şeyin haqqında ol deyir, o şey olur. Nəfəxtu min ruhi, biz ruhumuzdan ona üfürdük, artıq ol dedi, yoldu. Dahi nütfədən ələqə keçdi, ələqdən müzğəyə keçdi, bu etapları keçmir. Birbaşa ol deyir, olur. Bu əmr aləmidir. Deyir, səndən ruh haqqında soruşsalar, ruhun haqqında soruşsalar. Yəsəlunəkə ənir ruh, ruhun haqqında səndən sorsa, qulur ruh min əmri Rəbbi. Deyinən ki, ruh mənim Rəbbimin əmr aləminə aiddir. Və imamlar sonunda deyir ki, yəhdunə bi əmrina, həmin o əmr aləmi ilə onlar hidayət edirlər. Bunu bizim başa düşməyimiz üçün nə lazımdır? Başa düşməyimiz üçün o lazımdır ki, peyğəmbərlər nə edirlər? Xəbər gətirirlər, nəzəriyyəni sənə başa salır. Auditoriyada bir dənə, məsəl üçün, həkimlər də yığışıblar, bu da müəllimdir, bunlara həkim professordur, bunlar həkimlərə başa salır, nəzəriyyəni öyrədir. Buna həkim eləyir. Amma həkim nə eləyir? Həkim gəlir deyənər xəstənin yanına. Xəstənin dərdinə yetişir. Əmir mələkut aləminə aiddir. İmam da mələkut şünasdır, ruh şünasdır. Necə ki, həkim insanın cisminə baxıb xəstəliklərini bilir. Analiz eləyib cismini xəstəliklərini bilir. Ruh mütəxəssisi də insanın ruhunda olan problemləri bilir və əlini uzadır, ona o yolu göstərir. Bir var ağrınomluqdan dəst deyəsən, bir də var bağban olasan, gəli bizim ustazımız belə açıqlayırdı o vaxt biz üçün. Yəni, bağban olasan, gəlirsən, ağacın yanında deyənəsən, toxum vaxtından ta ki yetişib meyvə verənə qədər onun da peynində verəsən, dibində belliyəsən. Nə bilim, nə lazımdır, əhəngliyəsən, dərmanlayasan, hər şeyə əliyəsən olsun. İmamın işi budur. Yəni, imam budur. Üçüncü kateqoriya, orada bizim rolumuzu bizə başa salır. Yaxşı, imamın işi budursa, bizim vəzifəmiz nədir? Üç dənə vəzifə deyilir. Tanıyasan, tanıyasan imamı. Peyğəmbərimiz deməyib ki, ya, zamanəsinin imamını tanımayıb ölən, cahiliyyət dövründə ölənlər kimidir. Birinci şərt odur imamı tanıyasan, tanıyandan sonra ikinci şərt odur ki, itayət eləyəsən, Atiyullah, Atiyur Rasulü və Ulul Əmr, bilirsiniz də. Üçüncü şərt odur ki, onları sevəsən məvaddətə fil qurba. Tanımaq, itayət eləmək, sevmək. Bizim imam qarşısında borcumuz budur. Dördüncü kateqoriya ayələr onlardan ibarətdir ki, dördüncü kateqoriya.
O 300 ayədən gedir ha söhbət. Əli əleyhissalamın şəhərinə gələn ha. Dördüncü kateqoriya odur ki, onlar hansı xüsusiyyətə malik idilər ki, onlar imam oldular. Onların xüsusiyyətini danışır. Məsəl üçün, ilk iman gətirən, təsəvvür elə, o kəs ki, kitab elmi onun yanındadır. Tarix boyu kimi iddia eləyib bunu? Yani mən də durub deyərəm, soruşun məndən göylərin yolunu deyim sizə, deyə bilməyəcəm axı. Bu adam iddia eləyib yerinə də yetirib. Soruşun İncil əhlinə İncildən deyim, Tövrat əhlinə Tövratdan deyim, Qur'an əhlinə Qur'andan deyim. Tarixdə kim olub bu boyda iddianı eləyən əhli beytdən başqa? Və deyib arxasında deyən an, deyib ayələr olarsın açan. Fəqət bunlar olub da. O kəs ki, kitab elmi onun yanındadır. Bunların xüsusiyyətləridir. O kəs ki, rüku halında nəyib? Zəkat verib. O, Əl-Əta surəsində olan ayələr ki, əhləl bir əbrar o kəslərdir ki, nə inərlər? Özlərinin ehtiyacı olara başqasına verərlər. Bu formada bütün onların o feyli sifətlərini yazıb, bunu belə eləyərlər, bunu belə eləyərlər, bu işi belə eləyərlər, bütün onların fəzilətini göstərir və tarixdə heç bir kəs o işləri eləməyib. Necva ayəsi var, bilirsiniz də. Peyğəmbərin qulağına söz deyən gedib sədəqə versin, sonra düşür söz. Əl-Əleyhissalamdan başqa deyən heç kəs eləmədi. Nə qədər ki, o ayələr var, onların o fəzilətini göstərir ki, onların kim olduğunu bizə sübut edir ki, birinci söhbətimizdə onu dedik. Əvvəl deyir, Quran bütün elmlər onun içindədir. Sonra deyir, bu belə bir varlıqdır ki, bura toxuna, heç kəs toxuna bilməz mütəhərlərdən başqa. Sonra deyir, mütəhər filan kəslərdir. Sonra deyir, elm bunun yanındadır. Bu formada elə bir ki, ayələri səhəliyib Allah-u Teala deyir, yığ bunları həqiqəti tap. Niyə? Çünki sənə nə düşəcək, yığmağa görə düşəcək. Fəəlhamaha fucuraha və təqvaha. Sən sərvə ilham eləmişik. Nəyi? Yaxşını da, pisi də. İnsanın işi nədir? Həmin o pisi qoysun bir qırağa, pislərin içərisindən yaxşılarını seçsin. Yaxşını seçsin. Ki, o yaxşıları bir-birinin üstünə qoyub, nəticədə bu lazım olan sənə ki, nə lazımdır, onu Allaha aparıb verməlisən, onu yıxmalısan. Bunun üçün də hər bir insana bir ömür verilib. Allah bu ömür yolunda hamımızı müvəffəq eləsin inşallah.